Həyat Fondu təqdim edir. Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Həyat Elisi efirdədir. Bu həftə yenə də biz sizi müalicə ehtiyacı olan insanlarla tanış edəcəyik. Çalışın ki, onlara da yardım edin, köməkli göstərin. Əgər kömək eləmək istəyirsinizsə, 999 nömrəsində ya zəng vurun, ya SMS göndərin. Əgər məktub vasitəsilə müraciət eləmək istəyirsinizsə, bizim ünvanımıza məktublarınızı göndərə bilərsiniz. Məktubun içində ətraflı məlumat verin, həmçində xəstəlik kağızın sürəti və xəstənin şəkili və müraciəti lazımdır. Biz sizin məktublarınızı gözləyirik. İndi isə verilişimizə başlayıq. İnsan yaşadığı hər saniyənin hesabatını verir. Savab aparmaq üçün kömək istəyirəm. Sadəcə həyat adlı səhnədə biraz çox qalmaq üçün yardım etmək istəyirəm. Hər saniyə bir ümid, bir sınaqdır. Yaşamaq istəyirəm. Hər saniyə bir nəfəs gedir və gəlir. O nəfəslərin davamını hiss etmək sizin bir zənginizdən asılıdır. Hər zəng bir nəfəsdir. Həyat varsa, yaşatmağa dəyər. Xoşbəxt sənətkar, gözəl insan. Onu hər kəs belə tanıyır. Bu dəfə də qayğıya ehtiyacı olan uşaqlar gündəmə gəldi. Həyat verilişi daha bir uğura imza atdı. Tez-tez əlinə baxan Əli hələ də baş verənlərə inana bilmir. Bugün həyatla ölüm arasında qalan Knyaza kömək edən tapılacaqmı? 6 ay öncə qəflətən huşunu itirən Aydan indi bu vəziyyətdədir. Nə baş verib? Hər kəsi bu sual maraqlandırır. 4 yaşlı Osmanın taleyi sizin əlinizdədir. Vaxt isə daralır. Övladlarına görə yaşamaq uğrunda mücadilə aparan ana nələr söylədi? Fevral tarixində Azərbaycan xalqının istedadlı və vətənpərvər oğlu, gözəl sənətkar, yüksək intellektli dövlət və ictimai xadim Polad Bülbüloğlunun doğum günüdür. Onu da deyək ki, Polad Bülbüloğlunun hər sənətkara nəsib olmayan bir xoşbəxtliyi var. Zirvəyə ucalmaq nə qədər çətindirsə, o zirvədə qalmaq bir o qədər çətindir. Polad Bülbüloğlu məhz bunu bacarıb. Elə buna görə də Hacı Nuranın illər öncə sənətkarla olan görüşü, eləcə də hazırladığı veriliş bu gün də aktual olaraq qalır. Vətənimdir Azərbaycan televiziya verilişinin 2012-ci il buraxılışında çox nadir görüntülər, müsahibələr yer alıb. Hacı Nuranın şəxsi arxivində qorunan bu kadrlar hər kəs üçün maraqlı olacaq. Uşaqlıqdan mən musiqinin içində böyüyürdüm. Təbii ki, atam evdə tez-tez məşqlər aparırdı. Hətta konservatoriyada dərs deyirdi. Konservatoriyada siniflər çatmırdı o vaxtda. Bəzi dərslər evdə keçirilirdi. Və o konservatoriyanın tələbələri bizim evə gəlirdi. Və mən o dərsləri müşahidə edirdim. Yəni, çox maraqlı idi mənim üçün. Bir küncdə oturub baxırdım ki, bu vokal sənətinə necə öyrənmək olar? Poladla biz uşaqlıqdan dostuq. Lab 7 yaşından biz məndə podstakannik var, gümüşdən. Orada yazılıb Fərhada Poladdan 1957-ci il. Və sonra əlbəttə bir yerdə biz çox qastrolda olurduq. Delegasiya nümayəndəsi kimi səfər, rəsmi səfərlərdə olmuşuq. Amma ən yadda qalan, ən mən deyərdim, super lüks bir səfər, əlbəttə gəmidə idi.
18 il Mədəniyyət Naziri vəzifəsində çalışan, 12 ildən artıq Türksoy Beynəlxalq Türk Mədəniyyəti Təşkilatına rəhbərlik edən Polad Bülbüloğlu, cənab Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycanın Rusiyada fövqəladə və səlahiyyətli səfiri təyin olunub. Bu illər ərzində Polad Bülbüloğlu Azərbaycanla Rusiya arasında hərtərəfli münasibətlərin daha da möhkəmləndirilməsinə nail ola bilib. Nəğmələri dillər əzbəri olan sənətkarın eləcə də film və tamaşalara bəstələdiyi musiqilər yaddaşlara ömürlük həkk olunub. Пути и годы ждут нас впереди, и никогда не смолкнет песня эта. Пусть много будет в ней тепла и света, до края жизни с песнею дойди. Polad Bülbüloğlunun tərcüməyi halını hər kəs çox gözəl bilir. Ən azından ona görə ki, o dahi bülbülün yadigarıdır. Allah bu dünyada elə yaradıb ki, biz özümüz valideynləri seçmirik. Yəni, anadan olarkən bu böyük şəxsiyyətin ailəsində uşaqlıqdan mən görkəmli insanları bizim evdə görmüşəm. Lakin onun qısa bioqrafiyasını həyat verilişinin tamaşaçılarına xatırlatmaq yerinə düşər. Belə ki, Məmmədov Polad Bülbüloğlu 4 fevral 1945-ci ildə anadan olub. Soyad kimi özünə atası Bülbülün ləqəbini götürüb. Musiqi təhsilini Azərbaycan Dövlət Konservatoriyasında bəstəkar Qara Qarayevin sinfində alıb. Yaradıcılığının ilk illərində həm ifaçı, həm də bəstəkar kimi fəaliyyət göstərən Polad Bülbüloğlu həmçinin bir sıra simfoniya, simfonik poemaların müəllifidir. 1973-cü ildə əməkdar incəsənət xadimi, 1982-ci ildə xalq artisti adına layiq görülüb. 1989-2006-cı illərdə Azərbaycanın Mədəniyyət Naziri, 1994-2006-cı illərdə Türk Soyun sədri kimi fəaliyyət göstərib. 2006-cı ildən Azərbaycanın Rusiyada fövqəladə və səlahiyyətli səfiri vəzifəsini yerinə yetirir. 2005-ci ildə Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycan Respublikasının ən ali ordenlərindən sayılan İstiqlal ordeni ilə təltif olunub. O, Azərbaycanın ərazi bütövlüyü uğrunda apardığı mübarizəni beynəlxalq ictimaiyyətə dürüst təqdim etdiyinə, yaratdığı Məhəbbət və Ölüm baletinin Moskvada tamaşaya qoyulması ilə mədəniyyətimizə verdiyi böyük töhfələrə görə Azərbaycanda 2009-cu ilin adamı elan edilib. Məşhur heykəltaraş və rəssam Zurab Seretellinin Mənim Müasirlərim adlı heykəllər silsiləsi çərçivəsində 2016-cı ildə Moskvada Polad Bülbüloğlunun abidəsi ucaldılıb. Hörmətli dostumuz və səfirimiz Polad Bülbüloğlunun yaratdığı baletin əsəri bu günləri təqdim olunacaq. Çox şadım ki, Polad müəllimin bu əsəri bütün dünyada gezir. Deyəsən, Aspendusda da gələcəkdir. Bu baletlə Aspendusda məşhur festivaldır. Mən özüm böyük bir həyəcanla bu tamaşaya baxmağa hazırlaşıram. Baxmaq istəyirəm. Mən çox sevinirəm ki, Uzeyir bəyin bayramında onun adına olan beynəlxalq festivalda bugün mənim əsərim çalınır. Mən niyə görə Poladı tərifləyirəm? Poladı. Bilsən niyə görə? O Polad qiymət verməyi bacarırdı. Birincisi, Polad Bülbüloğlu mənim üçün təkcə sovet deyil, dünya mədəniyyətinin bir parçasıdır. Həm ifaçı, həm bəstəkar, həm siyasətçi. Və ən əsası isə, mən bu insan haqqında ən yaxın dostum deyə bilərəm. Hələ Polad çox gənc, cavan, yaraşıqlı olan idi. Biz o vaxtdan görüşürdük, konsertlərdə, studiyada, belişlərdə. Onda indikindən də artıq idi, amma o çox enerjili, temperamentli idi. Polad Bülbüloğlu indi də çox optimist, həyatsevər insandır. Mən Polad Bülbüloğluyla Bakıya qastrola gələrkən tanış olmuşam. Çox təəccüblənmişdim. Gənc, yaraşıqlı bir adam əlində çox gözəl gül dəstəsi ilə səhnəyə çıxdı və mənə o çiçəklər təqdim etdi. Həyat verilişi olaraq böyük sənətkarı ürəkdən təbrik edir və ona uzun ömür, can sağlığı diləyirik. Gözəlliklə, sevgi ilə coşan səhərlər nəsibiniz olsun, Polad müəllim. Necə ki, gəlik səhər deyib insanları ümidli, işıqlı gələcəyə, səhərlərə səsləyirsiniz. Thank you.
zəmrə başımdan qalxdım ayrılıq. Aman, aman ayrılıq, olur yaman ayrılıq. Eşidəndə başımdan qalxırdım ayrılıq. Yar şiirin sözlərindən, doymadım sözlərindən. Bilseydim ayrılıqdır, öpərdim gözlərindən. Moskvanın Dobraya Skazka teatrının yaradıcı heyəti bu dəfə azərbaycanlı tamaşaçılarına Maruska nağılını təqdim edib. Rus dram teatrında baş tutan tamaşaya yaradıcı heyətin təşəbbüsü ilə Bakının internat məktəblərinin sakinləri də dəvət olunmuşdu. Moskvanın Dobraya Skazka teatrının baş rejissoru və bədii rəhbəri Vyacheslav Naumenko deyir ki, nağıl çox qədim tarixə malikdir və rus xalqının zəngin ənənələrini vəsf edir. Skazka zimniya, очень красивая. Bu nağıl çox qədim ənənələrə söykənir. Bir zaman onu Aleksey Tolstoy qələmə alıb. Yəni ilk dəfə nağıl onun əsərlər toplusunda həmin mənbədə tarix olaraq 16-cı əsr qeyd olunur. Mən isə hesab edirəm ki, bu nağıl daha da qədimdir. Çünki burada olan müdrüklük və eyni zamanda sadəlik özlüyündə bir əlifba qədər adi həqiqətlər əks etdirir. Məhz buna görə biz bu nağılı sevirik. Xatırladaq ki, bir müddət öncə Moskvanın Dobraya Skazka teatrının yaradıcı heyəti bakılı tamaşaçılara rus yazıçısı Sergey Aksakovun Alenki Tsvitochik nağılını təqdim etmişdi. Sonuncu səfərimiz demək olar ki, bir il bundan öncə baş tutub. Həmin zaman biz Alenki Tsvitochik nağılını təqdim etmişdik. İndi isə Maruska nağılıdır. Sevindirici haldır ki, biz məhz klassik əsərlərimizlə buradayıq, gəlirik. Çünki indi bir çox yeni televiziya personajları və digər şovların nümayişi dəb halını alıb. Onlar da çox gözəldir, amma həyat rəngarəng olduqca gözəldir. Süjet xəttinə əsasən, Maruska soyuq qış ayında evdən qaçıb meşədə gizlənməyə məcbur olan köməksiz Nastinkanı şaxtalı küləklə sınağa çəkir. Bu çətin sınaqdan müvəffəqiyyətlə çıxan Nastinka, Maruska babanın yardımı ilə anılığının acımasız hərəkətlərinə qarşı mübarizəsini davam etdirir. Onun gözəlliyini gözü götürməyən anılığının doğma qızı Bədxax Marfuşanın səyləri isə boşa çıxır. Моя роль хрестоматийная, ведь сказка достаточно известна. Mənim oynadığım rol çox anlaşılandı, çünki nağıl kifayət qədər tanınmışdı. İstər Rusiyada, istərsə də onun hüdudlarından kənarda, Marfuşa çox da qəzəbli personaj deyil. Əgər filmi xatırlayırsınızsa, orada həmin rolu Inna Çurikov oynayıb. Bu personaj ərə getməyi arzulayır. Bu arzu onda o qədər böyükdür ki, onun qarşısına çıxan bütün maneələri aradan qaldırır və deyim ki, kifayət qədər acımasız şəkildə aradan qaldırır. Но мы не первый раз здесь. В прошлом году мы были. İlk dəfə deyil ki, Bakıdayıq. Ötən ildə gəlmişdik. Publika bizi çox gözəl qarşıladı. Hər kəsin xoşuna gəldi, hamı təşəkkür elədi. Burada işləmək çox xoş oldu. Ümid edirəm ki, bu dəfə daha da yaxşı olacaq. Bu, dobrı stranı, главной героини. Rus teatrı haqqında ancaq onu deyə bilərəm ki, ənənələrin qorunmasını arzulayardım. Çünki çox şeylər hazırda müsbətə doğru dəyişmir. Hazırda istər Rus teatrı, istərsə də əcnəbi teatrlarda, istərdik ki, daha çox Stanislavski məktəbinə daha yaxın olsun. Qədim nağılların müasir zamanda da baxımlı olmasını təqdirə layiq hal hesab edən teatrın baş rejissoru və bədii rəhbəri Vyacheslav Naumenko söhbət əsnasında azərbaycanlı tamaşaçıların çox diqqətli olduğunu da vurguladı. Biz ilk dəfə deyil ki, sizin qonağınız oluruq. Şəhərinizi, qonaqpərvərliyinizi çox bəyənirik. İnsanlar çox mehribandır. Ümumiyyətlə, tamaşaçılar çox diqqətçildir. Zalda hər zaman isti münasibət hiss olunur. Savadlı insanlar əyləşir. Burada çalışmaq böyük zövq verir. Нам очень приятно работать в вашем театре, в вашем городе. Nə
Нам очень понравился спектакль, был достаточно. Тамаша çox xoşumuza gəldi. Olduqca rəngarəng və təəssürat bağışlayan tamaşaydı. Maraqlı musiqi var idi. Нам очень понравилось. В первую очередь то, что Biz çox bəyəndik. İlk növbədə ona görə ki, rejissorlar tamaşanı sırf nağıl əsasında səhnələşdiriblər. Yəni, bizim alışdığımız sujet xətti qalmışdı. Çox yaxşı aktyorlar çıxış etdilər. Yaxşı ab-hava yaranmışdı. Очень музыкальный, очень хорошо, хорошая игра актеров. İnsan ruhunu qanadlandırıb həqiqət aləminə aparan nur nişanəsidir. O, bu yolculuğa çıxarkən həm qəlbi, həm əqli, həm də duyğuları saflaşdırır. O, uzağı yaxın edən dəyər, insanı mətinləşdirən, onu zirvələrə ucaldan həqiqətdir. Hər zaman insanların ümid yeri olan həyat verilişi daha bir ailənin üzünün gülməsinə səbəb oldu. İmişli rayonunda yaşayan Məmmədlər ailəsinin ilk övladı, 8 yaşlı Əli, sağ qolu qüsurlu doğulub. Əlinin qolunun qüsurlu olması valideynlərini həmişə qayğılandırsa da, bu illər ərzində imkansızlıq ucubatından onun əməliyyatı baş tutmayıb. Bir müddət öncə isə Əlinin valideynləri son ümid yeri olaraq həyat verilişinə üst tutdu. Kömək istəyir, uşaqlıqdan, yəni belə qalmasın, əziyyət çəkir. Xahiş edirik, imkanlı şəxslərdən, həyat fondu verilişindən bizim uşağa köməkli eləsinlər. Sujet efirə getdikdən sonra Məmmədlər ailəsinin çağırışına bir xeyirxah insan biganə qalmadı. Ağstafa rayonunun Yeni Azərbaycan Partiyasının sədr müavini Kərimov Elmar Hacıoğlu Əlinin ailəsinə zəng vuraraq onun əməliyyatı üçün lazım olan məbləği öz üzərinə götürdüyünü bildirdi. Sevincinin həddi-hüdudu olmayan ailə elmi tədqiqat və travmatologiya üstünə gələrək burada Əlinin sağ qolunu əməliyyat etdirməyə nail oldu. Həkim Fikrət Qafarov tərəfindən keçirilən əməliyyat tam uğurlu sayıla bilər. Həyat verilişinə üz tutan, yardıma ehtiyacı olan heç bir xəstəni diqqətdən kənarda qoymayan Həyat Fondunun rəhbəri Hacı Nuran Hüseynov bu dəfə də xəstəxanaya gələrək Əliyə və onun ailəsinə baş çəkdi. Neçə illərdir maddi imkansızlığa görə övladı Əlini əməliyyat etdirə bilməyən Zəki Məmmədov deyir ki, bəzən Əlinin ata, mən nə vaxt sağalıb məktəbə gedəcəyəm sualı qarşısında aciz qalırdım. Həyat verilişi və həyat verilişinin xeyirxah insanlarının dəstəyi sayəsində nəhayət ki, bir valideyn kimi mənə də övladımı sevindirmək nəsib oldu. Anadan gəlmə qolunda əllik olduğuna görə, Bizim də öz deyir ki, atam mənə qorumasan düzələcək, bizim də imkanımız çatmır da. Biz də həyat fondundan müraciət elədik, çəkilişdə göstərdilər, işıqlandırdılar. Bizə bir nəfər zəng vurdu, imkanlı şəxs, Allah kömək olsun, Hacı Elmar zəng vurdu. Dedi ki, sizin uşaq olsun vəsaitini mən verirəm, köməklik eləyərəm. Uşaq deyirdi, məktəbə gedə bilmirəm, ata. İndi əməliyyat olunub, mən də sevinirəm ki, uşağın da məktəbdə gedəcəyəm, uşaqların oynayacaq. Əlinin anası Leyla xanım da minnətdarlığı üçün söz tapa bilmir. Həyat fonduna, eləcə də bu veriliş sayəsində tanıdıqları xeyirxah insana Elmar Kərimova dönə-dönə təşəkkürünü bildirir. Düz 8 il oğlunun həm yaşıdlarından geri qaldığını görmək ana üçün nə deməkdir sualını özü-özünə verən Leyla xanım olanlara hələ də inana bilmir. Həyat verilişinə, Hacı Nurana,
işçilərinə təşəkkür edirəm mənim balama köməklik elədiyinə görə. Bu uşağın əməliyyatında köməklik edən insanlara, təşəkkürümü bildirirəm. Sağ olsunlar, əlinin əməliyyatını köməklik edirlər. Sağ salamat, əli sağaldı. Mən də bir ana kimi sevinirəm ki, əliyə köməklik elədilər veriliş vasitəsilə. Hər zaman məktəbə getmək, parta arxasında əyləşmək arzusu ilə yaşayan Əlinin də artıq üzü gülür. Axı o bu il 8 yaşında nəhayət ki, birinci sinifə gedəcək. Çox sağ olun, mən də əməliyyat edəcəm, mən də məktəbə edəcəm. Beləliklə, Həyat Fondu və siz xeyirxah insanların dəstəyi ilə daha bir ailənin qayğıları geridə qaldı. Odur ki, gəlin yardım edib həyat verməyə tələsək. Elə indi 999 nömrəsinə zəng vurub və ya SMS göndərməklə daha bir ailəni sevindir. İndi 999-a zəng edə və bircə SMS göndərərək kömək gözləyənlərə dəstək ola bilərik. Həyat Fondu. Yardım et, həyat ver. Bugün həyatla ölüm arasında qalan Knyaza kömək edən tapılacaqmı? 6 ay öncə qəflətən huşunu itirən Aydan indi bu vəziyyətdədir. Nə baş verib? Hər kəsi bu sual maraqlandırır. 4 yaşlı Osmanın taleyi sizin əlinizdədir. Vaxt isə daralır. Övladlarına görə yaşamaq uğrunda mücadilə aparan ana nələr söylədi? Bugün həyatla ölüm arasında qalan Knyaza kömək edən tapılacaqmı? 6 ay öncə qəflətən huşunu itirən Aydan indi bu vəziyyətdədir. Nə baş verib? Hər kəsi bu sual maraqlandırır. 4 yaşlı Osmanın taleyi sizin əlinizdədir. Vaxt isə daralır. Övladlarına görə yaşamaq uğrunda mücadilə aparan ana nələr söylədi? Sağlam cəmiyyət, sağlam insanlar deməkdir. Lakin həyat heç də hər zaman üzümüzə gülmür. Bəzən ağır xəstəlik, qara buludlar kimi vaxtsız olaraq başımızın üstünə alır. Növbəti qəhrəmanımız da ağır xəstəlikdən əziyyət çəkir. Onun üçün indi hər dəqiqə, hər saniyə əhəmiyyətlidir. Hər an ölümlə üzləşə biləcəyindən qorxan soydaşımıza birlikdə yardım edə bilərik. Elə isə gücümüzü səfərbər edək və bu qeyri-bərabər mübarizədə soydaşımızı tək qoymayıq. Bu uşağın 20 gün vaxtı qalıb. Bütün Azərbaycan xalqına kömək istəyirəm. Gürcüstanda yaşayan azərbaycanlı ailə həyat verilişinə üz tutaraq imkanlı ailələrdən yardım istəyir. 21 yaşlı Knyaz Əliyev sözün əsl mənasında ölüm-qalıb mübarizəsi aparır. ATV kanalının çəkiliş heyəti yardıma ehtiyacı olan soydaşımızın problemini işıqlandırmaq məqsədi ilə xəstəxanaya yollanıb. Gürcüstanın Qardaban rayonunda yaşayan Knyaz Əliyev 2 həftə öncə Tiflisdəki klinikalardan birinə müraciət edib. Həkimlər ona ürək çatışmazlığı xəstəliyinin ən ağır forması olan kardiomiopatiya diaqnozunu qoyublar. Hazırda onun vəziyyəti çox ağırdır. Bütün Azərbaycan xalqından, bütün dünya üzrə, bütün xalqdan kömək istəyirəm. Bütün dünyada yaşayan insanlardan tezliklə o pula ehtiyacım var, o köməyə ehtiyacım var. Qardabanyi rayonunun İstisu kəndində yaşayan ailənin maddi vəziyyəti yaxşı deyil. Çarəsiz durumda olan 21 yaşlı gəncin xeyirxah insanların köməyinə ehtiyacı var. Knyaz Əliyevin əməliyyatı ölkə xaricində mümkündür. Lakin olduqca bahalı və təhlükəli əməliyyat sayılan ürəyin köçürülməsi üçün 100 min dollar tələb olunur. Knyaz Əliyev adlı xəstəmiz 2 həftə əvvəl xəstəxanamıza gətirilib. Biz ona dilatasyon kardiomiopatiya diaqnozu qoymuşuq.
Hazırda onda ürək çatışmazlığının son həddidir. Hansı ki, digər fəsadlara yol açır, artıq onda qaraciyər çatışmazlığı təhlükəsi var. Biz gözləmirik ki, xəstəyə medikamentoz müalicə yolu ilə kömək eləmək mümkün olsun. Bu səbəbdən biz ürək köçürülməsi əməliyyatını tövsiyə etmişik. Gürcüstanda bu cür əməliyyat aparılmır. Odur ki, bu cür əməliyyatların həyata keçirildiyi klinika tapılmalıdır ki, onu biz həmin klinikaya göndərək. İndi ümid yalnız mərhəmətli insanlaradır. Ömrünün ən gözəl dövründə bu cür ağır xəstəliyə düşər olan Knyaz Əliyev sizin yardımınız sayəsində yenidən sağlamlığına qovuşa bilər. Bu uşağın elə bil ki, 2 həftə, 20 gün vaxtı qalıb, ona biraz kömək eləyəsiniz. Çox, çox artıq dərəcədə sizdən xahiş edirik. ATV kanalı vasitəsilə bütün kanallardan Hacı Nuran qardaşımıza üzümüzü tutub ona yalvarırıq. Hamımız yalvarırıq, anaları, bacıları, hamısı yalvarırıq. Uşağımız ölümlə üzbəyüzdür. Yardım əlinizi uzadın, hamınız. Güc birlikdədir. Knyazın təcili köməyə ehtiyacı var. Onu bu vəziyyətdən xilas etmək üçün sadəcə həmrəy olmaq yetər. Yardım edək, həyat verək. Göz yaşlarına hakim ola bilməyən ananı bu çətin vəziyyətdən qurtaraq. Yardım istəyirəm. Çünki mənim uşağımın ürək əməliyyatı olasıdır. Əməliyyat Ukraynada olacaq deyirlər. Gürcüstanda vəbşə yoxdur, ürək köçürmə. Orayı gözləyirik. İndi 999-a zəng edə və bircə SMS göndərərək kömək gözləyənlərə dəstək ola bilərik. Həyat Fondu. Yardım et, həyat ver. Xeyirxahlıq etmək xeyirxah olmaqdan daha asandır. Xeyriyyəçilik Azərbaycan xalqına xas olan bizim milli mənəvi dəyərlərimizdən biridir. Və təbii ki, xeyriyyəçiliklə məşğul olmaq, yardıma ehtiyacı olan insanlara əl uzatmaq, ümumiyyətcə paylaşmaq bu elə qədimdən bu dediyim kimi Azərbaycan xalqının ən gözəl xüsusiyyətlərindən biridir. Və təbii ki, bu ənənə bu gün də yaşayır və bu ənənə ilə bu ənənəyə sadiq olan insanlar təbii ki, böyük bir iş görürlər, böyük bir savab iş görürlər və təbii ki, xeyriyyəçiliklə məşğul olmaq üçün məncə böyük ürəyə malik olmaq lazımdır. Böyük, necə isə deyim, həm səbir, həm iradə sahibi olmaq lazımdır və bugünkü müasir həyatımızda təbii ki, Hacı Nuranın elədiyi işlər göz qabağındadır. O, məhz xeyriyyəçilik ənənələrini bugün yaşadır. Və demək olar ki, o elə bu prosesə, bu amala öz həyatını həsr eləyibdir. Hal-hazırda Biləsuvar rayonunda yaşayan Cəbrayıl rayonundan olan məcburi köçkün ailəsi övladları Aydanın xəstəliyi ilə bağlı verilişimizə müraciət edib. Aydan Mehdizadənin 7 yaşı var. Bu yaşa qədər səhhəti normal olan bu qızcığaz 6 ay öncə qıcı olma keçirir.
dərhal Biləsuvar rayonunda yerləşən Cəbrayıl Mərkəzi rayon xəstəxanasına çatdırılır. Ancaq həkimlərin səyi bir nəticə vermir. Belə vəziyyətdə təcili olaraq Bakıya göndərilən Aydan əməliyyata götürülür. Ağır keçən əməliyyatdan sonra 2 aya yaxın bir müddətdə komada qalır. Komadan ayıldıqdan sonra isə heç nə əvvəlki kimi olmur. Aydanın danışıq və hərəkətlərində məhdudiyyətlər yaranır. Bu dərd içində ən çox əzab çəkən isə anadır. Zəminə xanımın aylardır yaşadığı acını hər ifadəsindən anlamaq olur. O anadan gəlmə bu cürə xəstəlik olmayıbdır. Mən onun talihinə necə barışa bilərəm? Axı o 6 ay bundan qabaq qəflətən baş ağrısından hüşünü itirdi. Olə onu inandı 5 dəqiqə alıb qucağımda əldən getdi aydan. O aydan gedən, bu gedən hələ də özünü gəlmir, özünü düzəldə bilmirdi ki. Həkimlərlə apardıq, əməliyyat elədik, indi başının qapaqlığını götürülüb, qoyulub evdə. Bilmirəm, uşağa baxaq, bilmirik, başının parasına baxaq, bu dərdinə baxaq. Ona görə də kömək istəyirik ki, tezliyinə ayağa dursun. Həkimlər Aydanın xəstəliyinin hansı səbəbdən yarandığını müəyyənləşdirə bilməyiblər. Ona dəqiq diaqnoz qoymaq mümkün olmayıb. Aydanın atası Ramil Mehdiyevin fəhləliklə qazandığı məvaciblə isə qızını müalicə etdirməsi mümkün deyil. Artıq satılacaq heç nələri qalmayan ailə çarəsiz vəziyyətdədir. 2 ay komadan sonra, ayrılandan sonra bu uşaq nə yeriyə bilir, nə danışa bilir, nəsə deyəndə həmin o sözləri elə bir uşaq eşidir, hiss eləyir. Xahiş edərdi imkanı şəxslərdən, bizə köməklik göstərsin, imkanı şəxslərdən kömək istəyirik, bizə kömək olsunlar. Altı ayda artıq qucağımızda, belimizdə, gəz deməkdən özünə yazığı gəlsin, Allahın özün nə düzəlsin. İmkanlı şəxslərdən, mərhəmətli insanlardan, hər birindən Aydan balama şəfa istəyirəm. Mən də istəyirəm ki, balam ayağa dursun, danışsın, yersin. 7 yaşında ani gələn bəlaya düçar olan Aydan balamızı gəlin birlikdə xilas edək. O yenidən normal həyatına, uşaqlığına qayıda bilsin. Ailənin xoş günləri yenə geri dönsün. Elə indi 999 qısa nömrəsinə zəng edib və ya SMS göndərməklə şəfaya ehtiyacı olan bir uşağa həyat verək. İndi 999-a zəng edə və bircə SMS göndərərək kömək gözləyənlərə dəstək ola bilərik. Həyat Fondu. Yardım et, həyat ver. Yaxşılığı qəlbin nuru, üzün ziynəti və işin qüvvəsi, pisliyi isə qəlbin qarası, işin zəifliyi və üzün eybəcərliyi gördüm. Dünyada kötü bir dönem yaşıyoruz, değil mi? Birçok insan bilerek ya da bilmeyerek, suçlu ya da suçsuz canını kaybediyor. Çocuklar ve bu yaşanılan şey... Orada yaşamayan bir insanı üzüyor mu, üzmüyor mu? Değil mi? Şimdi orada yaşamadığı için benim bunlarla ilgim yok diyebilir miyiz? İşte merhamet, işte insanın o insanlara duyduğu sevgi, o insanların hayatına duyduğu sevgi. Bazı insanlar çok mutlu yaşıyorlar, bazı insanlar çok mutsuz yaşıyorlar. Onun neden mutsuz yaşadıkları onların ve neden nasıl mutlu olabileceklerini düşünmek yine merhamet duygusundan gelen bir şey.
Ve bu merhamet duygusu ama çözüm aramak da sanat. Değil mi? Çözüm aramak. Biz olayların neden oluştuğunu önce tespit etmemiz, sonra o nedenleri ortadan kaldıracak insani çözümler bulmamız lazım. Bence merhamet bu çözümlere bizi başlamaya yönelten bir duygudur, insani bir duygudur. Demin dediğim gibi eğer insan varsa, o insanın kalbi ve beyni varsa, o insanın merhameti olması lazım. Merhamet, insanın tıpkı beş duyu organı gibi beyninde ve beyinciğinde var olan sanat yaratıcılığıyla, düşüncesiyle, vicdanla beraber olan bir duygudur merhamet. Dörd yaşlı Osman'ın taleyi sizin elinizdədir. Vaxt isə daralır. Övladlarına görə yaşamaq uğrunda mücadilə aparan ana nələr söylədi? Dörd yaşlı Osman'ın taleyi sizin elinizdədir. Vaxt isə daralır. Övladlarına görə yaşamaq uğrunda mücadilə aparan ana nələr söylədi? İnsan etdiyi yaxşılıqlar qədər xoşbəxt olar. Bugün sən ehtiyacı olanlara öz yardım əlini uzadırsan, sabah etdiyin yaxşılıqlar bir bumerang kimi sənə qayıdır. Odur ki, yardımınızı elə indi edin. Çünki zaman tələsir. Növbəti qəhrəmanımız hamı kimi verilişimizə böyük ümidlər bəsləyir. Onu ümidsiz buraxmamaq üçün bir zəng belə kifayət edə bilər. Bunun üçün 999 nömrəsi sizin ixtiyarınızdadır. Gəlin süjetimizi diqqətlə izləyək və gözü yolda qalanların pənahı olmağa çalışaq. Azərbaycanın ən dilbər göşələrindən biri olan Zaqatala rayonundayıq. Əmirovlar ailəsinin yeganə övladı, 4 yaşlı Osmanın taleyinə biganə qalmayan həyat verilişinin çəkiliş komandası daha bir xəstəyə yardım etmək üçün bax belə uzaq yola çıxıb. Çəkiliş qrupuna maraqla baxan Osman, elə hey mən acı dərman içmək istəmirəm deyirdi. Mənim uşağım anadan gəlmə ağır ürək küsuru ilə doğulubdu. Biz doğulan gündən Bakıya gətirdik, Neftçilər xəstəxanasında olmuşuq. Ondan sonra digər xəstəxanalarda müayinə üçün aparmışıq. Burada deyiblər ki, uşağın yəni ürək küsuru çox ağır bir ürək küsurdu. Yəni birinci gördüklərini dedilər, belə bir xəstəliklə dedi ki, biz birinci rastlaşırıq. Sonra biz Ukraynaya uşağı apardıq müayinə üçün, Moskvaya apardıq, Gürcüstana apardıq. Uşağa hər yerdə eyni diaqnoz qoydular və çox ağır bir diaqnozun olduğunu dedilər. Osmanı müxtəlif ölkələrə aparsalar da, həkimlərdən ümid verici cavab almayan ailə kör peşman vətənə qayıdır. Elə bu arada xoş təsadüf üzündən Osmanı Azərbaycanda səfərdə olan İsveçrəli həkim müayinə edir və nəhayət ailəyə şad xəbər söyləyir. Əgər övladınız tez bir zamanda əməliyyat olunarsa, sağala bilər. Bu xəbər onları sevindirsə də, təəssüf ki, əməliyyatın tez bir zamanda keçirilməsi üçün lazım olan məbləğ ailənin imkanı xaricindədir. Bu yaxınlarda biz mərkəzi klinikada qəbulda olduq. İsveçrdən həkimlər gəlmişdi, uşağı müayinə etdilər və dedilər ki, əməliyyat, təcili əməliyyat olunmalıdır, yəni anidən bir şey ola bilər. Dərmanlar sadəcə künəkçi bir vasitədir. İndi biz də istəyirik ki, indi fevral ayının 16-sı İsveçrdən həkimlər gələcək. İstəyirik ki, uşağı əməliyyat eləyək, uşağımız sağalsın. Deyir ki, ana, mən bağçaya getmək istəyirəm, mən də uşaqlarla oynamaq istəyirəm. Biz də istəyirik ki, digər uşaqlar ki, mənim də balam bağçaya getsin, uşaqlarla oynasın, gecələr yata bilmir. Təng nəfəs olur, bəzən bayılmalar olur, yəni əvvələr birinci olmurdu, uşaq get-gedə yəni bayılmalar çoxalır. İştahsızlıq, çox xahiş eləyərdim ki, kimin imkanı çatır, kömək eləyərdi. Yəni, uşağın vəziyyəti çətinləşir get-gedə, yəni əməliyyat yaxınlaşıb, az vaxtımız qalır.
Ailənin yaxın qohumu Tahirə Cavadova deyir ki, Osmanın müalicələrinə imkanımız çatan qədər biz qohumlar köməkliyi etmişik. Amma təəssüf ki, onun əməliyyatı üçün lazım olan məbləğ bizim imkanımız xaricindədir. İnanıram ki, həyat verilişinin xeyirxah insanları Osmanın taleyinə laqeyd qalmayacaqlar. Biz də hamımız əlimizdən gələni edirik, eləmişik. İndi bizim maddi imkanımız yoxdur o qədər. Həyatda bala dərdindən çətin dərd yoxdur. Allah heç bir anaya, heç bir ataya xəstə övlad qismət eləməsin, xəstəlik qismət eləməsin. Deməli, bu ata-ana neçə ildir ki, uşaq doğulan gündən həkimlərdədir. Xalqımdan xahiş edirəm uşağa. Kiminlə imkanı varsa, kiminlə gücü çatırsa, kömək edərdilər. Balaca Osmanın əməliyyat olunması üçün çox az vaxt qalıb. Əmirovlar ailəsinin taleyini sanki bu qısa zaman vaxt həll edəcək. Gəlin bizlər də ailənin yeganə övladı olan Osmanın taleyinə biganə qalmayaq. Əlimizdən gələn köməkliyi edib, bir ailənin sevincinə səbəb olaq. İndi 999-a zəng edə və bircə SMS göndərərək kömək gözləyənlərə dəstək ola bilərik. Həyat Fondu. Yardım et, həyat ver. Övladlarınızı dövrünüz üçün deyil, onların dövrü üçün yetişdirin. Xeyirxahlıq deyəndə bizim fikrimizə ilk gələn ehtiyacı olan insanları nəzərdə tutmaqdır. Yediyimizdən, geyindiyimizdən, yəni hətta nəinki əlimizdə olan əlavə bir dəyərdən. Bizim xüsusi verilişlərimiz var ki, hansı ki onlar ehtiyacı olan insanları arayırlar, axtarırlar, tapırlar, onlara həqiqətən də kömək edirlər. Bu çox gözəl bir işdir, gözəl bir vaxtdır, zamandır ki, onlar bu verilişə həsr edirlər. Qapıları döyürlər, ehtiyacı olanlardan nələrə ehtiyac olduqlarını sorurlar və onlara həqiqətən də onların istəklərini yerinə yetirirlər. Bəzən həyat bizi gözlənilməz hadisələrlə üzləşdirərək iradəmizi, gücümüzü yoxlayır. Haqqında söz açacağımız Sevda Hüseynova da bax belə sınağa çəkilənlərdən biridir. Əslən Zəngilan rayonundan olan Sevda xanım neçə illərdir ki, ailəsi ilə birlikdə məcburi qaçqın kimi Bakı şəhəri Binəqədi qəsəbəsində məskunlaşıb. Sevda Hüseynova düz 3 ildir xərçəng xəstəliyi ilə mübarizə aparır. Həyat yoldaşı da Sevda xanıma dəstək olaraq onun yenidən sağlamlığa qovuşması üçün əlindən gələni edib. Sevda xanımın xərçəng xəstəsi olduğunu öyrənən kimi dost tanışın qohum əqrabanın köməkliyi ilə onu Türkiyəyə apararaq döş vəzi xərçəngindən əməliyyat etdirib. Təəssüf ki, Sevda xanımın xəstəliyi səngimək bilmir. Bəd xəstəli şiş bu dəfə onun beynində yaranmağa başlayıb. Ailənin isə onsuz da zəif olan maddi imkanı tükəndiyindən Sevda xanımın müalicəsi yarımçıq qalıb. 3 ildir bu xəstəlikdən əziyyət çəkirəm, 3 ildən artıqdır. Artıq bizim maddi cəhətdən heç cürə imkanımız çatmır bu müalicəni davam etdirməyə. Sizdən köməkliyi istəyirəm, xahiş edirəm. Mən bu xəstəlikdən qurtulmağıma kömək edəsiz. Balaca oğlum. Hələ universitet bitirməyir. Mən də onu əsgər yola salmaq istəyirəm, qarşılamaq istəyirəm. Mən bu xəstəlikdən çox əziyyət çəkirəm, xahiş edirəm mənə köməkliyə edir. Bu xəstəlikdən qurtulum. Balalarıma sahibliyə eləyə bilir.
İmkanımız olsaydı, yenə də kömək edərdik deyən qohumlar indi ümidlərini həyat verilişinə, onun xeyirxah, mərhəmətli tamaşaçılarına bağlayıb. Onun sağlamlığı uğrunda çox çalışdıq, amma imkan indi artıq imkan yoxdur. Bütün imkanlı şəxslərdən, mərhəmətli insanlardan, bütün Allahını sevənlər, hər kəsdən ona kömək əlini uzatmağını heç kim əsirgəməsin. Ailənin yaxın qohumu Həmdullah bəy də iki qız, bir oğul anası olan, hər zaman qohum əqrəba arasında özünə hörmət qazanan Sevda xanımın bu çətin günündə yanındadır. Bu da bir nənə olmaq niyyətindədir ki, evlatlarından nəvə görsün, nəticə görsün. Bunların arzusu ilə yaşayır xanım. Bizim bu xanımımız da sağalsın, salamat olsun. Oğlunun toyunu görsün. Gəlin bizlər də üç övlad anasının halına biganə qalmayaq. 3 ildir xəstəliklə mübarizə aparan Sevda xanıma dəstək olaq. Sağalıb yenidən sevdiklərini nigaran qoymasın. Unutmayaq ki, hər birimiz etdiyimiz yaxşılıqlar qədər xoşbəxtik. İndi 999-a zəng edə və bircə SMS göndərərək kömək gözləyənlərə dəstək ola bilərik. Həyat Fondu. Yardım et, həyat ver. İnsan yaşadığı hər saniyənin hesabatını verir. Savab aparmaq üçün. Kömək istəyirəm. Sadəcə həyat adlı səhnədə biraz çox qalmaq üçün. Yardım etmək istəyirəm. Hər saniyə bir ümid. Bir sınaqdır. Yaşamaq istəyirəm. Hər saniyə bir nəfəs gedir və gəlir. O nəfəslərin davamını hiss etmək sizin bir zənginizdən asılıdır. Hər zəng bir nəfəsdir. Həyat varsa, yaşatmağa dəyər.